Hazret buyurur ki, La tumari feyazhebu behauke. Çox zarafat eləmə. Eğer çox zarafat eləsən, sənin dəyərin, qiymətin aradan gedər. Əslində bir cümlədir, amma insanın həyatda necə yer tapmasına, Allah yanında, cəmaat yanında nüfuz qazanmasına bir göstəricidir. Bəli, şəri cəhətdən zarafat eləmək günahdır. Amma əxlaqı baxımdan, ədəb qaydalarına varmış olsa, məsumlarımız təbəssüm eləyiblər. Uca səslə qəhqəhət çəkib gülməyiblər.